Oturmuştum, çıpnaz olmuştum ki artık ben stroka gidirəm. Yani onlar da yok yok zaten o idi söhbət. Deyirəm yine dövlətimiz sağ olsun da yani el koymasıydılar məni stroka göndərəcəydilər və hətta mən o videonun çəkməsiydim. Mən o video çəkdim orada 2 dəqiqədə bir moment tapdım gördüm polislər dağılışdı. Tez videonu çəkdim. Yaxşı o videonu çəkdim. Yəni ki xəbərdarlıq elədim. Hətta mən nəzarət edən erməni idi, erməni polisi idi. Prokuror telefonda deyir ki səni Ermənistana göndəririk. Bileti zadı alırdılar, hazır idilər. Mən videonu çəkdim, videonu çəkdim ki, yəni xəbərdar olsunlar və mənə kömək etsinlər. Elə yerindəcə çatdı söhbət hər yerə.